on Thursday, set at 7 or maybe 8. You crashed into my world with a boom. You came over as a guest. Bura ne esir düşenlerin, ne de istirahətə gelenlerin mekanı değil. Görünür elə iştirakçıları təcrübləndirən də qarşılaşdıqları mənzərədir. Bəli, firma bütün çətinliklərə tab gətirəcək mübariz insanların məkanıdır. Dədən önce biraz istiləndən sonra yüngül üç qrup qaçıram. Mən elə bir şey örgəşmişəm elə. Bir şey yanmışlarından. İki dənə belə söv, ay sağlı, dəqiq şey eləsin. Dədən yandıraq, yüngül yandıraq. Everything I want when I'm with you, all the hurting stops. You're the hand that fits my glove, and I'll never replace you, 'cause I'll never find love so true. Ama ayağım yaman yandı daha burada. Kendi bak. Ayak yandı tükürdü. Ağzı yedin mi? Ben sana gidiyorum. Kallarından olsa da bəsdi, hə? Yalandan biraz dadın tamı dəyişsin. Ay Allah, qarışqalara bax. Deyirəm, evimizdə, şəhərdə qarışqadan qorxan adam indi gəlib qarışqalarla yatırdırır. Mamam indi oradan mənə balet edir. Deyir qızım, cəngəvər olub gedib. Gebir eləyək. Eşdirsən? Bunları qoyuram bura. Sürtürsən, mən bunu yuyuram və yuyub bunun içinə qoyursam. Yaxşı. Gel kadın. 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 Gel kadın.
gəlin yiyin, sonra gedib qoyarsınız. Vallahi əsas odur, doğranıb hazırlanıb da. Gəl, orada qaynayacaq, gəlin. Dur da, mən yeməyini yedim, tutardım, içində qaldı onu. Hadi, otur burada. Nə deyir o? Nazim boş kaldı. Ne oluyor? Mənə boş kaldı. Nədir? Gəlin, mənə boş kaldım yox. Nədir, gəlin, iyi davranım da tavada. Deyə mənə boş kaldı. Rahim. Aa, salat kaldı orada. Rahim. Yemeğe de bak. Qara qotaracaq, onun üçün qoyulacaq. Bu dinlikə. Soğan atın ya. Bir de soğan niye doğramışsın? Qalsın akşama. Bunlar olur yemeğe. Yok, yüreği geçse de, onu belədirsə, özündən geçsə de, saxın yaxşama. İsraf eləməyin. Yüreği gelmeyin. Bak bunda, bak bunda. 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 Hani? Yok şahidim. Ben şişme sorayım. Atıp sorabilir. Kimin ne destekler var öyle bir şey? Ben sen atacaksın da. Ben istemiyorum, ben istemiyorum. Ben yakışır. Al təxmin atalım. Hamısını atacağım oğlum. Azat teçime təxmin atalım. Qada burada da bilinir də. Sən öz boyuna görə atırsan. Hə. Ay. Gəl. Dəmə apar, xəyal. Dəmə apar, mən gətirirəm. Mən də oynayıram. Yan da komanda falan. Axşam da keçə dedim. Axşam da keçən deyə. Sən görürsən. Ki baş. Yoxdur qızla. Lazımdır mədə oynayırıq bu ilə. Gəl. Bilə bilə çıxar. Nahid. Nahid. Nahid da gətirir. Adam 5 milyon varsa çıx bayra. Nədir? Saçma baş vermət elə. Mən saçma baş vermək azaddır da. Yox, bilmir də. Yox, azaddır da güyə. Azaddır da oğlanın adı. Yox. Nə sənin adı və hələ? Gölməçədir. Gölməçə deyil, gölməçə orada o yaratmaq lazımdır. Hələ yaranmır. Yaxşı, dalaşmır. Olacaq. Hacı xan gör nədir? Dalaşmırıq. Ey, prosto görmürsən mənə qarşı dirəşir. Çəpləşirsən mənə. Yox, çəpləş. Götür davay, dur ortada. Üzüyü de takın. Nale! Bunun üzüğünü niye almayayım? Aç, bunun üzüğünü alın. Xeyir olan, bu mənim yarım. Geç ortaya. Dur ortada. Xeyir, ha, uzun dur. Geç ortaya. Üzüğünün yanı. Peki, ben özümü göstereyim. Ha, sözüm var. Özü kime göstersen? Kim var ki? Oyna mısın? Get de koyun, iney, at, toyun. Onlar kime sen görsen? Onlar sen işlerdi. Ben değil. Bu, bu sıfat nasıl oradan bakıyor? Sen zaman. Ne de o? Sen sıfatın cüye yapışıdır. Namin, sen hadi, gör ne değil. Sən deyirəm, ey mən. Bir-birimizə hörmət edin. Bu nədir, gəlin adam kimi olur ya. Dalaşmıram, ey görmürsə mənlən çəpləşir. Azad qızdır da, qızla nə söz güləşdirirsən ki. Nəyini mən bacarmıram da, öyrəşməmişəm bu, bu havaya. Sən üstümə niyə gəlirsən ki, gərək mən gəlim qoyun otarmalıyam. Yaxşı elə, kök belə. Nəysə, kava. Şimdi dənə topları çırpırlar, özlərini göstərirlər burada. Məni tanıyanlar bilir ki, mən elə də zarafatlar götürmürəm. Düzdür, şıltaq ola bilərəm, dəcəl ola bilərəm. Amma məni tanıyan insanlar sabahsı günü mənə deyə bilər ki, axı Nailə xan, siz belə deyilsiniz. I don't recall no dance held like yours of open rooms and grass. You worked hard and tight in nasty rogue upon his death too long. They were all the nights and you couldn't sleep, cause it was too damn cold. You sang Strawberry Run and Little Joe. Çox çətindir, həqiqətən də. Qıraqdan baxanda belə hamı Hasan görsənir. Ancaq burada bu şəraitdə yaşamaq çox çətindir. Gün ərzində hər insana yarım çörək düşür. Səhər-səhər gətirdir, gətirən yoxdur.
tam ortadan görsün, hərəsinə birini versin. İstəyər orada yox, hələ olmur. Asarım orada. Yox, bir dəqiqə görsə orada. Yox, burada o yarısının yarısı var ha. Ay canım, hələ döyür beləncində. Beləncində çörəyi döyür yarısı. 12 yerə bölsün, hərə qabına bir dənə qoysun. Yox, hələ döyür. Gözlə bir dəqiqə. Yarısını da axşam eləyər də, yeyər qoyar. Hə, 3 dənə yemək var, məsələn. İstəyər saxlayar, sabah yeyər. Doğru. Özü bilər. Qaldı ki, çörəyin üstündə bayaq doğrudan ləzzət eləmədi. Allah hamd olsun. Qurğun düşmüşdü. Belə eləməyə gətirmişdim, bu mənim mən deyil. Mən onu yeməyə görə eləmədi. Mən onu başqa şeyə görə elədim. Mənim paniyirdim. Mən prosto elədim ki, yəni israfçılığı fikirləşim. Sabaha da fikirləşim. Bəzi şeylər oldu. Neysə, sabaha da aydınlaşdı, qurtardı. İndi qaldı şu, heç nə qalmadı ki. Bir dənə qaldı, anlamışım. Səssiz başına düşdü, gedəyə qalmış gətirəcək. Elə bir çaxşam da axşam deyil idi. Biz başlayaq sudan. Kim yiyəcək suya, düzdür? Hə, yox, kim yiyəcək suya maçıq. Yox, sıra ilə yiyəcək. Bir edirəm ki, mən getdim. Rahimlə getdi Kemalə. Məsəl üçün yazılır. Onlar getdilər. Buyun eləyənlər yaz. Ne de diyen, indi yazın. Buyun eləyən çıxdı. Neyini yaz? Buyun səhər duranı suya gedəm. Ya sabah mən gedərəm, ya suya mənim. Səhər Rəhamdır. Ya sabah Rəhamı bir nəfə gedirəm. Belə baxanda biz səhər bizi kimi qədər, o sözü bizi haqsız olur. O alman bəri ilə də. Yox, ürün indidən, yəni o bir daha, ürün yığışdıran böyle şeyler deyib sən də. Gözdən yığışdı, o bizi. Bir daha söz edilər ki, of şey. Söhbət dədən gəlir, mənə də başım sağlığında. Çünki mən məsələn, qoyun çıxıbsa, mən tək gedib o qoyunu tək sala bilmərəm mənim qoy. Əgər mən heyranlara baxdamsa. Məcburi kimsə ən azından qızlar məsələn bir vedrə su nədir ki, iki nəfər tutsun qırağına, atın qabağına apar, bir vedrə su qoysun. Yemək çox az çatır hamıya. Acından ölü demək olar. Susuzluqdan da çox çətinlik çəkirik. Birinci gün Rahiblə Kamilə yetdi, ikinci gün Hüseynlə Rahiblə. Sən nəyə görə deyirəm? Çünki mənim gücüm çatmayacaq suyu gətirmək. Yox, daşımalısan da. Bir dənə vedrə sən gətirirsən. Asla da asla. Bir vedrə su. Nə tərbi dənə belə-belə mən gətirirəm o üçün. Sən hə bəzəyə aparırıq suya. İkinci gün Ramillə Xəyalə, üçüncü gün Mahidlə. Mahidlə. Şəbnə. Mən kimlə gedirəm? Duyam, dördüncü gün Xəyal. Kim gedir mənim? Mənim. Xəyal. Ölüyə. Moruq var ya onun içində deyəm. Sonra. Kim qaldı görmə? Mən. Ana. Beşinci. Ananla. Ananla. Mənə sən yesən. Sənə suyla sadaşdırırsan. İnanırsan sən səbr eləyirəm. Mən kontrol edəcək oğlanı ölçürəm. Səbr eləyim durdu alın. Al su. Bəhə üçün de sən aparırsın. Nailə, onda bu sulu belə göstərdim ha. Ay, sazam. Qaram var, evə məktub yazmaq olar. Bax, boyun var, bir dənə salasın. Bax həyətin də bu territoriyanın təmizliyinə kim boyuna götürür. Yəni ki, biz də kömək eləmək heyvanlar. Heyvanlar deyəndə yəni sırf heyvana baxmayacaq. Heyvanlar o deyəcək baxmır, gedir otu qoyar, hamı gedir kömək eləyəcək. Yəni otu qoyar, hamı kömək eləyəcək. O demək deyir ki, iki vedrə su. Həyatan gedib orada hamısını otu da qoyacaq, suyu da qoyacaq. Hamı birdən gedib asıb orada aparacaq, suyu da qoyacaq. Kim bekar deyəcək? Odun daşmaqdır məsəl üçün də. Əşə, o zaman mən yaşı qarım, hamı qalır. Yox, daşmaq biz gətirdik. Yox, hamı da. Prosta sən boynu verirsən. Ana. Biri elə bir ki, qumlu qarısı. Yox, bəndə oldu. Oysa biri elə də hamı boşaldı. Bu sadəcə, bu deyəcək ki, o mən deyəndə, bizim demək istəyirsən nə deyəcək? Sırf mən orada iş görürəm, sən burada oturur, ayaqını sunaşıb, damla oynamayacaq. Damla oynayanda hamı bir, damla oynayanda iş görəndə hamı bir iş görəcək. Yox, bu deyəcək. Günah əl yemək. 6 nəfər, 2 kişi, ya da, öyrək bizə. İyici idə. Yox, 2 kişi. Əgər gün olsa, axşam olsa, 3-3. 3-3. Yox, 2-2. Səhər yemək kim? Bax, bir dəqiqə. Səhər yemək kimdir? Orada qalmış qazan, nimçələr heç, qabqacaq. Özü kim yuyacaq, yuyacaq qabqacağı. Deyim, mən orada stəkanların hamınızı yuyacaq. Amma qaldı ki, qazanaca da onun qızlar yuyacaq. O, işte, o, azərəm. Gün orta yemək. Yemək, yemək, Həyalə. Hər kimsə belə, hə, özü istəsə yuma, amma belə... Xayş edir, yemək yiyəndə istəkən. Baba, qarışqan görsə, soğan gün ortadan qalmışdı burada. Dünən gecədə mən yer verir, ibi yedim, soğuk. Onu hamı yemək,
oturaq yeyirsə, duraq yığışdıraq buranı siləy. Mən bəlkə sildim, gördün, sən fikir verdin. Qalmasın. Öyle şeyi mən xoşlamıram. Yəni burada bir dənə də şey var ha. Təmizliyi olur, adam bir gəlir yatdığı yeri. Burada səhər yeməyi yemək yudur, məsəl üçün, hələ öz sabını yudur. Stolun da üstünü həmin yemək pişirənlər təmizləyir. Sonra demeyin ki, belə. Ay, yaxşı, mən üçün buranı siləyirəm. Ya mən buranı təmizləyirəm, laf olsun. 3-3 dəfə təmizləyim, onu silərəm onu. Ya başqa heç nə qap bilmirəm də söz deyim. Sırf yəni ki burada çörəyi yeyir. Yani kızlar buranı da silmiyor. Allah ben de silebilirim. Allah siz o heçi. Prosta beyaz beş söhbət olmuyor. Biz konkret boyunuza koymuruz. Bunları siz eləməlisiniz. Hamınız kömək eləyə bilər ki. Beş söhbət olur da kollektiv. Məsəl üçün mən işləyim kimsə otursun. Mənə öz söyləmir ki. Məndən artıqdır. Ay sola. Hamı onun başı bir şeydədir. Burada heç kim üçün alamışdır. Hamısı bir məsələdir. Onda bir sən necə alınır? Mən oturmuşam o işləm. O dedi mən işləm. O deyir mən işləm. Mən orada hər şey qalmış. Ona görə hamı işləməlidir. Heç kim boş qalmasın. Ağcaqanaddır, nə bilim, o balaca-balaca yeriklər, qarışqalar, kərəbimlər qoyulmaq bir şey. Spoiler. Ayıb deyir, yeməyə görə jəndən qırğına çıxılır. Az qalanda nə edəsiniz? Yeməyi də özə deyən çörəyi bir dəqiqə gözlə. Yox, çörəyi heç kim yox. Çörəyi kim şey eləməyəcək? Gəlsin burada. Kimə nə düşmür, nə payı yox, nədir payı düşmür. Qoysun boş qalır. Ağaç sağ ol. Nə qoysan qoy. Mən çəkin. Masal var. Dur. Ayıqa. Ana qıtıcan bir-birinə. Özüm döyəcəyəm. Mən eləsəm sən dur. Ana! Qoy gəlsin. Qoy uşaqlarım gəlsin. Ana yaxın. Əlimin içini bayaq var. Ölümdə. Nə asıl bu olar? Kimindir? Bir aşağıda şey var. Sənin sənindir. Bu bilmirəm kimindir. Ananız adını olaraq. Bəh. Sən nə yersən? Nahir ardadır. Aynan belə qalırsın. Sənə? Nahir! Nasıl nət gəldim? Səs görürüm. Hazır elədim qoyum, pişirən olar. Nəşə, bəs. Hələdə qoyum, səlim alırsınız. Duyə, pişirə, bitka gətirsin. Sən pişirsən, sən mən dedim bu. Bir duzu da gətirərsən, zəhmət olmaz. Bunu fərqli mal. Nə fərqli var? Su qanınızı ağrıdı mı? Bura söyükən var. Mən tərəqə var. Mən adım, Bu Kamilən Durquza. Kamilən Durquza. Onda otur başını söykədə. Bütün günü uzanmış səni, yatmış. Ay, uzanmış da, halsız o. O da sənə baş gicəllənmə gəlir. İstər oyun oynayanda, istər iş görəndə, istərsə də yemək bişirdikdə. Yəni mənə hörmət eləyirlər, hörmətlə yanaşırlar. Heç bir işdə də yəni məni qabağa vermirlər. Deyirlər, biraz nasazsan, yəni özünə gəl, sonra yəni iş görərsən. Nə qədər desələr də düzdür, mənim özümün yəni içimdən gəldiyi üçün mən bu günləri durmuşam ayağa. Yəni köməkli vermişəm bütün iştirakçılara. Havaya otur, hava dəysin özlə. Özlə biraz gəl. Adi mən indi yatmışam, biraz çox yatmışam. Mən başım güzəl. Yeşər vaxtı yatmışsınız onu. Anlatıram, getir, mən bilirəm də. Şey, kama. Kollektivdən gedir. Həm şeydən kollektivdən gedir, həm də ki, bütün günü yatmışsan. Təzyiqin düşüb sənə. Təzyiqin düşüb sənə. Atsan, yəni, kartuşka kontrol. İndi... Yemək var da, yağlı yemək pişiriblər. Gəlin bunları aparın da, nə olar? Məcbur da olsa bir şey yiyə də. Açar bir şey yiyə. Yemək yemişim,
balıq yedi. O bir sənə. O gün ortaydı. O da məsutuydu. Durdu. İnatlaşmışam. Yo, ona görə yaxşı düzəldir. Mən keçən yaxşıdır. Yo, valla düzürəm getdim Allah. Sən onun heç bir yüzünə danışmayacaq. Mən işlərlə danışmayacağam. Sen de yüzbatına bize az kalacak, onu da geyim. Vicdan ne tersizdir. Hele. İncik konusuz da olur. Biz acından öbürü yaptı, bir yaptı oldu. Yağımız, pendilimiz var. İyiymiş, yok bana bağ. Kızlar sağ olun yemeğe göre. Hoş olsun. Hakikaten tatlıdır. Çabada bir işe şirle vurur. Çabada ayrılır. Durca sana dira. Yok, durma. Ay yemeği yemirik de durca. Ah. Sen lazım. Durun, durun. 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 Ben de sen ödürüm. Hiç kesinlikle danışmayacağım. Bu da kızlarla arı şıkafı. Şıkaflarına bak. Gör ne gündedir. Bana bak, sen et. Bizim şıkafa geç, bak bunların şıkafı. Pintidirler ya bunlarla. Ne pintidirler? Ne gelir soğuklar oraya? Sen et bak, perjama karışık ya. Kaskat diye. Perjama koftiye karışık. Kofta perjama ya. Yakşı bak. Ona bak, sen et. Bak öyle mi, gidiyoruz Allah'a. Mehreba yazık yalvarır ki, beni kaldırın da ne olur. Ben de başımı seç. Zorablara burada kişidirir. Ay mama düştüm, yıkıldım aldım. Yok. Dur be. Lan. Buradan tutup buradan buradan. Gidip geldim. Ha da bir bey. Ne sebebi geldin? Yok diyor sen. Benim kimi yani çok yiyenler de var. Yani yemeğleri artık azalıp diye. İster istemez mübahiseler düşür, yaranır. Al, salak et. Salak et. İş ya. Sen Allah eleme. Yine de meyit kalasın. Nermiş. Nermin olsun. Sizin kalasan nermişsiz. Sizin en uzun ağlı. Evin içi her. Ay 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 ay. Tane kadar. Ne olsam ağlayarsınız. Ha? Ama değil insan öyle biraz tez öyle ki. Bir nefer çıkardak geçsin. Neyse olsa bir ehki 12 neferden 11 nefer kaldı. Hekim ne olsam ağlayarsınız. Bir insan idim ben ağlayarak. Çay var onun içinde. Çay var onun içinde. Yomza yığıp demleyeceğim. Ne işte sen gelin size. Smovarın papağında yatır, bir de çayınıka çay al. Zal dol biraz, elim ayağım değmemiş, tez ol. Arbat biraz zal dol. Konaklar cepti. Konaklar cepti. Arbat var, arbat dedi. Ha? Arbat. Arbatım demedim ki, arbat. Köpeti fırlatma ya. Sen ağlama, dayanamam. Ağlama gözü bebeğim, sana kıyamam. Al yüreğim, senin olsun. Yüreğin bende kalırsa yaşayamam. Senden sonra mutluyum. Kaptırdım ya mısın sesimizi? Kayal, dözmezsin. Kayal. Yo, sen de ses yapsın. Sen getmir, yüreğden gelir. Yüreğden, kardeşim. Yüreğine sağlık. İnşallah bir daha sakinler. Yüreğine kimin bilmediğim haraya, hayana gidecek. Bir akşam, bir akşam, akşam, düşüp payıza. Kozu. Kozu diye hiç kozu bu. Yok biliyorum. Valla biliyorum. Ne güzel kalbin. Bir de gel. Yaradan seni. Bu farkı bir de mansı var. Kimin? Elde bir kadar şarap. Elde bir kadar şarap.
Səni əvəz eləmir yaşlı xatirələr Səni əvəz eləmir şəkillərlə baxışın Səni əvəz eləmir həsrətli xatirələr Səni əvəz eləmir Küçələrə su səpmişəm Küçələrə su səpmişəm Yar gələndə toz olmasın Yar gələndə toz olmasın Hələ gəlsin, hələ geçsin Hələ gəlsin, hələ geçsin Var olub da söz olmasın Var olub da söz olmasın Sırf Halil Sezai bilsə ki, mən isyanı oxumuşam, özünü Türkiyənin aeroportun girişindən döyüb öldürər. Mən ona inanıram, əminəm. Təsəvvür elə ki, cinayət işində zatda verirlər ki, Halil Sezai öldü, niyə öldü? Dəftər kitab yazıb qoymara. Kamilə Fermer reaksiyonu o da mənim anıma oxudu deyən ürəyim patladı. Tam gətirmədim, ürəyim tam gətirmədi onu. Mən özü sözü bilmirəm. İçim kanarda, isyan. Geriye bir avuç yıllar. Gelen garson sesin ver seni. Seni hatırla. Gittin ya kafam hepimle. Aza. Bülent Ersoy. Ne demek ya kafam. Ben başka kafaz değilim. Dün abi senle eğleyeyim. Ben kafaz buydum. Gittin ya kafam dank dank. İşte ama. Ona göre başlar. Ondan sonra bizim Sen o isyan. Çox işləsək də, yəni birləşib nəsə yığışıb nəsə qoyunlara yem versək də, atları yemləsək də, cüzələri yemləsək də, bəzən olur ki, boşluq olur. Düz bu məqamda biz oyunlarla başımızı qatırıq ki, darıxmayaq. 3 dənə mafiya. Ülviyə deyil. Adı nədir? Deyirəm mafiya Ülviyədir. Sümşüd. Mafiyanı tapdı, sus, stop. Bu da yoladır. Mən bilirəm ki, mafiya o deyil. Yine de beni karalayın. Başa düşmüyor, mafyanın taftuzu nedir? Deyirler ki mafyanın... Hadi gelin ki taftuzdan duruq çıxak gedek de. Ha, tamam. Tavsu tutun. Ses verin, ha. Rahmi. Ben sesimi veririm. Şebnem Hanım. Karanlığı da asıl gördüm. Şebnem Hanım.
Ülviyə bir barmaq. Nahid bəy. Yamın götürdüm. Ay millət. Ben de Ülviyə deyirəm. Səs vermədim. Ülviyə. Ülviyə üç barmaq. İki barmaq. Mən iki barmaq. Kemalə xanım. Kemalə yox. Kama. Fiona. Rahit. Rahit. Bir barmaq. Xəyal xan. Ülviyə üç barmaq. Nahilə xanım. Nahilə xanım. Mən kimə səs verim? Sən mafiyasının təyibidir. Xəbərdarlıq Ülviyə, bir xəbərdarlıq. Kimə səs verim? Belə bir. Deo. Nahid bəy, bir barmaq. Nahid, birinci xəbərdarlıq. Bir dəfə eləmiş, iki dəfə eləmiş. İkinci. İkinci xəbərdarlıq. Çıxardıram, öyü. İkinci xəbərdarlıq. İkinci xəbərdarlıq. Burası mən, hər aparıcının bir dənə haqqı var ki, bir dənə iştirakçını çıxartmasın. Bax, mən çıxıb gedirəm. Mən çıxardıram. Yox, mən səni çıxartmıram. Baxmıram o anda. Min necədir? Mafiyalar, gücdə oynayırsınız. Gecə. Gülləli, gülləli, boşaltma gülləli. Allah kahretsin, vurdu məni. Komisar çıxarınız xeyr. Gecə mafiyada, manyakda qərara gəldi ki, firma reality show-nu bombarduman eləsin. Kamikaze oyunda yoxdur. Kamikaze. Bir adamı bir sağda seçsin. Kamikaze, kimdən şübhələnib mafiya kimi aparmaq istəyirsən özünlə? Boynunu yerə soxmuşsun. Sən zəif oyunçu deyilsən. Mafiya. Boynu, Karol mafiyanı burada. Mafiyanı apardı. Mən bilirəm ki, mafiyanın biri də bax budur. Mən də Don mafiyanı. Bəli. Mafiyanın biri də bax budur. Rahib. Ölürlər, biraz sakit orada. Mafiya nə qəşəng. Hadi yaş, da biz orada utdum qutardı. Gəl, qalın. Hədi, utdum da. Sakit. Horoz oluyor. Onda bir azaltma boş kapım ya. Gel gel gel. Gel gel gel. Allah. Sen gel et. Bak diyor kim az. Neyim sen sen gel. Kime ne varım? Kime az yemek koydu? O benim değil. Ha olsun yemek koydu koymadı. Bundan eşim doyan değil. Öyle bir yanına başını alalım. Bir yandaki gireskan pişir. Nesne yoktu götür şu pamuk yumurta yiyorsun. Yumurta hanı hamısını vermedin ha. Verdiler vermediler. Yumurta hamısı çörek vardı. Kim verdi? Uşaklara koy. Uşaklar da hazır. Aa. Azal. Yiyip sonra bana de verin. Mezeler sen bu ne de ha. Pomidor ne ya yumurta. Çörek ve hayalı. Varsa bir kusok sana abi. Bozdurum ben kızlar. Dede Korkut'ta değil. Ay dibim böyle. Azal. Boş kapı hocam. Əlimlə yiyin də, məzələsən, nəsəndə. Yəni, yiyin də. Əlinə yedəm, o, çörək var. Dəmirəm, götür, burada var dəsən. Gəlin, burada da, soxuyu dəsən. Gəl. Prost, ağzınızı çox istədin ki, mədə dövsün. Ulan, mədə saldım, onu sən də. Ən çox çiğniyin. Mədə Allah bax, ulan, sabah adam üzünə nə deyək. Nasıl olsun? Arzuq nədəmi heç bu qədər yemək yeməmiş. Hələ yalanmağa ehtiyac yoxdur. Bir həftədən sonra yalayacaq. Arzuq nədəmdə daha doyumlu yemək yeməkdir. Öyrədin də mədəvizi bağlıca. Ən azından çörək belə olmuyor. Ay, valla bunlar çörək çox Ahmet, Ahmet dinə yanadı. Hamet ki? Nərmin! O, Ahmet. Nərmin! Nərmin! Yatıb Nərmin. Nərmin! Çox sağ ol, sağ ol. Havalı xoşunuz olsun. Anar, orada kəndir var e. Bilirsən mənim saçlarımı? Ay, siz gəlin cəzəyə azaldın. Şundan yandı mı? Mən istəyirəm, saçlarım... Qırtnəyə qoxşuyuz. O, suda yazırıq, qırtnəyə qoxşuyuz. Kimsə kimləsə mehribandı, bu ona xoş gəlmir. Hər yanda istəyir ki, mübahisə eləsin, yəni mehribançılığı aradan götürsün, kimdənsə kimiz arasında konflikt yaransın. Mən bunları sevmirəm, belə şeylər sevmirəm. Burada heç kim bekar oturmur. Bax, mən biləmirsən sözü kimi atırsan. Buramay dinəm üzünə. Deyək ki, sən bunu niyə işləmirsən? Sən nə bilirsən mən kimi atırsan? Mən bilirəm sən kimi atırsan. Sən nə bilirsən? Valla bilirəm. Buramay dinəm üzünə də. Heç kimi tərəfi çəkmirəm. Heç kimi tərəfi çəkmirəm. Mən nəyi var onu deyək.
heç kimdə şüa deyil. Səhər tezdən durmuşam ayağa, yetdiyi yaxşı. Hamı yatmışdı. Durmuşam, getmişəm, fırlanmışam, qoyuna baxmışam, ata baxmışam. Mən heç kimdən artıq deyiləm, nə dəksin? Yəni təsir, qız olaraq təsir edir. Nəyə təsir edir? Təsəvvür edək, mən qaçaq edəcəm. Sabah səhət üçün də var, doğru, sən də qaçaq edəcəksin. Ona görə, həqiqətən kömür elədim, çox ağır bir şeydir. Qaldırmaq da olunur. Aydə, indi basabalarda siz gedəsiniz, su gətirin, nə? Mən oturmuşum burada. Siz üçün gedirsiniz ona. Qızsınız, niyə gedirsiniz? Biz oturmuşuq da burada. Biz oğlanlar oturmuşuq. Siz qaçırsınız kömür eləmək. Biz hep gedirik də biz, siz niyə gedirsiniz? Aynen, ay. Orada da gələndə xəyalə deyirsiniz, qızlar niyə oturmuşsunuz orada? Sən oğlanlar çağırdı ha? Oğlanlar benim uşağım var. Oğlanlar neyi çağırdı? Sən 1 minli kızlar niye oturmuşsun? Oğlanlar anar geldi. Oğlanlar yəqin ki anara kömür gəlir. Kızlar oturup mənə kömür gəlir. Anam ömrətim yok. Elə şey olan ki mən səhətlə aşırmadan ağır şeydi ha. Sən niye gedirsin? Ben mən gedim. Ağır şey gedim. Ağır şey gedim. Yok ya bak git kabağa da kabağa. Git kabağa kim geldi sen yanım? Nailə. Nailə. Ağır şeydi de. Nailə'ye yaraşır gitsin ağır şeydi. Nailə anardan ki götürmedi ki bedrəni götürdü. Daxilisinə gördüm, sürünə-sürünə gedir də. Qızlar anarın deyilərdir, mən gəlib kömək edirəm. Bugün çatıbır götürmürəm, mən mahəlləyə kömək edirəm. Rami gət kömək edirəm. Çağırdım orada, mən atım yanındaydım, çağırdım, heç bir çıxıb gəlmədi. Yox, bir insan edirdi. Orada çığırırdım, burada çığırırdım. Rəqab, elə oynayın ki, sağlam rəqabət olsun. Bizəm, bu orada danışır, bu burada danışır. Hamı öz sözü üzümə desin. Dirək ki, sən niyə işləmirsən? Mən nə işləyirəm, sən oturursan. Şəxsən Nail, mən də baxıram, Nail orada qalmıyor. Bayaqların stəkanları mən üzlərimə yiyorum. Mən üzlərimə yiyorum. Mən stəkanları götürüb oradan gəldim. Şəhərdən də Rübiyə stəkanları. Biz niyə? Biz burada yumuruz. Biz gedib içəridə yumuruz. Mən də orada yudum da. İçəridə də kamera yoxdur, başa düşdü ona görə. Heç kim görürsən. Mən də orada yudum da. Danışmağa qalanda hamının ağzı var. Mən də yudum da. Yedirəm, onu görürsən. Mən də yudum, bu da yudum. Hamı yudum. Mən haqsızlığa qarşı gələ bilmirəm. Yəni, kim olur olsun, mən üçün fərqi yoxdur. Əgər burada haqsızlıq varsa, mən sözümü deyəcəm, heç kimdən qorxmuram. Burada mən heç kimin nəvəsini, Bundan sonra yox, qabları yonda gələk yalanlarına verək ki, mən gətirəm qabiyyum ağa. Qaynışlar, görün məni, mən qabiyyuram. Əşi, nə işin var, get gör də. Qızlar, əsasən çalışıram problemlərdən qaçım. Yəni özümə həyatda yəni problemdən qaçan biriyəm. İstəmirəm qalmaqal olan bir yerdə olum. Yəni o problem olub düzü burada. Bəzi şeylərdə biraz haqsızlık kimi oldu, amma yəni mən biləni artıq görüntülərdən də görəcəksiniz ki, həll oldu bu məsələ. Yəni çalışırıq ki, həll olsun məsələlər. Mən ancaq öz qarnımı otarıram. Öz qarnımın dərdini çəkirəm. Canım çox, aşlarda gəzərdə biriniz gəlmişsə nə elədi? İki dəfə az qalıb yıxılıb öləcəkdim. Sən mənə bax. Sən ağaçlarda gəlsin. Amma alar sağ olsun. Çıxmağına çıxdım, çıxmaya alar gəldi. Yola bir işin buyruğundan yaxşı mal. Yəni çıxar ailəm bir ağaçda bir meyvə yeyir, olmaz. Oldu sizə. Ayaq qoy görə. Ay? O qozlardan məni verir. Mən onu geldim. Sen yiyirdin, sen orada tutun çıxın getdin. Bu bir keçdeki yemeği yersen gelsin işin. Gəl, ağzınıza verməyəm. Gəl, ye. Bəs deyirdin, məni çox istəyirsən. Sən çox istəyirdin, deyəsən, birinci səndən orada oturmuşduq. Qurdum qozum qabağa yemədin. Bak, pul var da. Nə qarmalıyım? Əlim batırdı da, dedin, qırıb verəcəm. Niyə vermişsin? Allahın olsun, orada qırdım verdim. Gözümdən, burnundan gəlsin.
Azarlı verdin abi. Hayır. Urana kırdı verdin ha. Koydum orada dedim su içip gelirim. Ah sen ne pis adamsın az. Durdu. Canım şu. Ben de verdim. Daha mı yakın gelme lan. Ne? Kır ye. Hı? Ha? Ay kız şey kırdı yemedi. Bir oldu dedi. Ha между прочим, üydürsen ha yaman. Ben? Ay yok. Yok kırdı ben dedim gedim su. Ben iki saattir ben kozan elleşirim. Su işim gelirim odadayım. Geldiğince orada kırgın gelir. Mahdi. Ağzını abi. Kalçığını koyma da yüzüne lanet. Bunu çiğ yersen, sütün yemişsen ki. Ne olsun, kalçık olur da. Ne olsa bütün gün burada tost torba durur. Sağlam hayat. Allah kayağımı sağlık için çırmaktırma olur. Hazırın nezirine kaçmak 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 dönüştürlerin şeyi, koşunu içerden kırmak. O koyun gedecek inşallah. Orada bir koyun çıkıp. İçinden bir tane sap gönü, ne bileyim. Nakhelef tabur, koşunu içerden kırmak. Sapın sen sen de. Yok, Allah. Allah kardeşim, sapın mutlu var. Yani ki, sürü içerden yeme. Ağacı kurdu içinden yer söhbəti var. Onu kırdırmak lazım dediğin. Yavaş yavaş yola aşmak lazım. Kamışları temizlemek lazım. Tamam, bir tane gir ortadın. Hayal Han. Saçka kaldır, nahit gelmiş. Evet, yetersin. Beşen ha, yavaş ol lan, terbiyeyi. Beşen ha, sen var. Ahire dört, beş nefer kaldı. Dört, beş nefer kaldı, kişi kim mübarize kurar. Ahmet, şimdi hacı. Ya fikir var da bir şey, oynayacak biraz sandım. Ben ne oynayacağım, şimdi bacı olsun gösterir. Oyunda da daldım balta balta. Göstersin, ne arıyorsun hemen. Keyfin ola satma. Finalda 3-4 nəfər qalanı kişi kimi vardı buralar. Əməlli başladı. Tutacaq qoyun da. Qırğın qorcu düz atçı. Bu orada kim güclüdür qarıb gəldi. Belə amma qoyun çinədə o deyir. Ağacı qurdu içindən gəlir. Nayib bayaq buna deyir. Belə amma yavaş yavaş təmizləyir bunları. O belə qırdıraq su gətirəndə krematul laboratoriya qırsın da saç yolsun da açsınlar. Yavaş yavaş bir-birinin ağzını kompleks yaradır. Ondan sonra keçir yaşasın. Aynen olacaq. Baş yarışmağa gəlməmişəm. Qoyun getdi. Açıq da yarışmağa gəlməmişəm. Qoyun getdi yarışmağa. Nəyə gəlmişəm? Qoyun getdi. Gəlmişəm oyuna. Baba, Nərmi. Qoyun getdi. Qoyun getdi. Gəl tamam gəl tamam. Gəl qoyun getdi. Gəl. Gəl tam baş qoyun gəl qoyun getdi. Gəl burda tam tərəfə gələ gəlmişəm. Ay mama. Getdi tam getdi. Ne görün bura? Bildim sen ne görüyorsun. Sağlıklarını da verdim. Bana bak. Başımı kaldı. Hadi yaşım özür bu tarafa çevir. Bana bak. Bana bak. Hayal edin. Hayal edin. Bana bak. Ne olur? Allah'ın dostun gel bu dekoru onları dağılacak. Sözlerine gelelim sana. Gittim ben de dalaştım. Merahat olma sözü üstüne. O sözü üstünde ben de dalaştım. Merahat olma. Bana bak. Tombili. Bana bak. Kuşum. Anka kuşum. Saçtaş. Kuzu kuzu. Saçtaş. Her gün birine yazılır. Ve dönem ben ağlıyordum. Bugün de sen. Gitme. Yok gitme. Gitme. Gitme lan. Hadi gelsen sözüm kaldı. Ben sabahlarım değildim. Tombil, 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 tombil. Başta. Bak, ağla boşa. İşte ağlamak istemiyorum. Onu da ağlama. Onu da gül.